Azərbaycan Mərkəzi Bankı yenilənmiş dizayna və ən son mühafizə elementlərinə malik 100 manatlıq pul nişanını 15 iyul 2026-cı il tarixdən tədavülə buraxacaq. Dəyişimə səbəb beynəlxalq təcrübənin nəzərə alınmasıdır. Belə ki, pul nişanları sayəsində ən son innovasiyalar, nano və mikrotexnologiyaların tətbiqi ilə milli pul nişanları mövcud konsepsiya çərçivəsində yenilənib. 2021-ci ildən yenilənmiş 1, 5, 10, 20 və 50 manatlıq kağız pul nişanları tədavülə buraxılıb. Qeyd edək ki, yenilənmiş 100 manatın üzərində Mərkəzi Bank sədrinin imzası da dəyişdirilir. Sabiq Mərkəzi Bank rəhbəri Elman Rüstəmovun 20 illik imzası yığışdırılaraq yeni sədr Talih Kazımovun imzası əks olunub. Bundan əvvəl də yenilənən əskinaslarda da imza dəyişdirilib. Tənzimləyicidən verilən məlumata görə hazırda ölkə ərazisində istifadə edilən bütün nağd pul sistem və avadanlıqlarının yenilənmiş 100 manatlıq pul nişanına uyğunlaşdırılması proseslərinə başlanılıb. Yenilənmiş 100 manatlıq kağız pul nişanı hazırda tədavüldə olan eyni nominallı pul nişanı ilə paralel olaraq dövriyyədə olacaq və tədavül vasitəsi kimi məhdudiyyətsiz istifadə ediləcək.